İnsanın en büyük hoşbaxtlığı ondan ibarettir ki, o torpağının, vətəninin karşısında cəsarətini göstərsin, mətanətini göstərsin, əlindən gələni etsin. Əgər bu yolda o həlak olmuş olsa, o en değerli bir insan kimi onun hayatı kıymetlendirilir. Ve bizim Allah'ın da buyruğu budur. İnsan gerek torpağını, evini, obasını, yurdunu korumak için her bir şey etsin. Ve lazım olsa canından da keçsin. Muharibə telafatsız olmur. Muharibə şahitsiz olmur. Ancak vətəni qoruyaraq, qəhrəmancasına şəhid olan adamlar, xalqın ən böyük hörmətini qazanmış adamlardılar.